Ayaz neynirsən Ayaz? Böyük daş at da biraz Ayaz. Biraz da böyüyün götür baxım. Ayaz böyük daş götür baxım Ayaz. Laf böyüyün götür. Yekəsin götür yekəsin. Yox edə bundan götür. Bak bundan böyük. Az sən onu götürərsə. Başqa da götürürsə. Baxım. Ha, at onu. Aha. So, ayağın. Gidək. Ay, sen onu çıxardan deyilsin, ağaya. Baxın. Nə boyasını götürürsən? Baxın. Bunu götürə bilərsən, Ayaz. Ayaz, bunu götürə bilərsən, bunu. Buna bax. On... Yox, de bunu götür, bunu. De bunu götür. De bunu, de bu yekəni. Götür, baxın.